20 yaşım zadım ancaq olardı. 20 yaşından tək başına uşaq böyüdü. Təkcə başıma elə otmaq. Bütün həyatını uşağa həsr etdi. Həsr elədim ona. Mənim Kürdistandaydım. Orada ötmüşdim, orada qalırdım. Bir 7-8 aya orada evi dikdim, otdum içində, sonra yaman xəstələndim ay qızım. Dedi ay mama, o ki xəstələnibsən, gəlib öyü satacağım. Dedim sən bilirsən abala, buyurdu sana dikmişəm, mənim ayrı oğlum kızım yoxdur. Bu öyü satdı, gəldi. Poçtla da pulu... Kim satdı bunu, oğlum? Oğlum satdı, poçtla da pulu götürdü, heç mənə gən əşi olmadı. Dedi ay mama, yolda boyda pulu gətirə bilməzsən. Satdı, gəldik buraya, bir ay, iki ay yaxşı dolandıq, bir ay, iki aydan sonra gəldim hamama getməyə, bunları tapdım, bunları giyindim, çağırdım gəlini ki, ay gəlin, ay yeganə, buraya gəl, dedi nə? Dedim, abala, mən qərzin qamışı paltar getmişəm, birini tapmıram, giyinəm. Nə bilim mən, dedi, bilmirəm mən. Sonra övdə belə ziddiyyətimiz düşəndə köhnə qonşumuz var. Kent qala, stansı qalada. Üst tutdum, onun üstü etdim. Əri yoxdur deyini, getdim oraya da. Getdim, orada qaldım, orada qalanda... Oğlun demədi, niyə getmişsən oraya? Yox, bildi ki, acıq hürsüyüb getmişəm. Getdim, onun başısından da o qonşu-qonşudurlar, dədə-baba, mən də orada olmuşam. Getdim, dedi, get ondan yumurtal gətiyinə qayğanaq pişirək. Getdim ondan yumurta almağa, elə-belə kəndirə baxanda, deyim, pısızım Allah, bu paltar hamısı mənimdir. Ay Allah. Nə ki paltar var, qızım, hamısı mənimdir, yüv qətərlə belə sərif. Gəlib desə ki, nənə, sənə sahib çıxıram, gedərsən, mikrofonu yax. Yox. Niyə ay nənə? Səbəbi var, onu demirəm. Səbəbin demirsin. Gedib o qocalar öndə öləcəm. Amma heç kimin qapısına getməyəcəm. Allah hamıyı xoşbaxt eləsin. Çox çətinliklə. Çörək tapanda onun ağzına qoymuşam, ölməsin. Bamidorla durmuşam həftələrlə. Həftələrlə bamidor özü mənə har eləmişəm. Mən çox zülüm görmüş adamam. Ona da dözmüş adamam. Həməşə özümə əyilmişəm, bir gün yaxşı olacam. Bir gün yaqın yaxşı olacam. Axırı da belə. Balam yekələnsin, axırım, əvvəlim meydan olub, indi axırım zindandı qızım.